الرايات سوف يعلمون أن نحن المسلمون قد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا ونبينا ومولانا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي Demek ki Allah Azze ve Celle'nin izniyle İmam Haccavi Rahimahullah'ın Zadül Müstəqni adlı fiqh kitabını Şeyh Əhməd İbn Ömər Əl-Həzimi Hafizahullah'ın şərhi ilə oxumağa davam edirik. Ramazandan əvvəl dayanmışdıq. Demək olar artıq ay yarımda bu dərsə saxlamışıq da. Ona görə təharət babını keçdik və namaz babından da, namaz kitabından da 1-2 dərs səhv eləməmsə, 2-3 dərs keçdik. Və inşallah ki, davam edəcəyik, amma təkrar olsun deyə, yəni unutduqlarımız təkrar özümüzə qayıtsın deyə, 1-2 dərs əvvəldən başlayacağım. Ki, həm yeni gələnlər üçün, yeni iştirak edən qardaşlar üçün bir fayda olsun. Yarımçıq olmasın da, namaz bölümü yarımçıq başlamasın. Həm də ki, özümüz bilmədik, unutduqlarımızı təkrarlayaq deyə. Və Musannif Rahimahullah namaz kitabında yeni baba başlayır. Bəbul əzən. Azan babı. Azan. Yəni, Musannif bu babıda azanın və iqamənin həqiqəti, bəyanı, hökümləri barəsində danışmağa başlayır. Çünki azan və iqamə bir-birini gərəkdirir. Azan və iqamə bir-birini gərəkdirir. Və lizəlikə qalə şarih, buna görə də şarih dedi ki, şarih deyilərində kim qəst olunur? İmam Buhuti. Zədül Müstəqnini ən məşhur şərh edənlərdən biri də Həmbəli məhzəbinin ən məşhur alimlərindən İmam Buhuti, rahimahullahdır. Bu da Zədül Müstəqnini şərh edib. Şeyx Həzmi də Zədül Müstəqnini şərh edərkən İmam Buhuti'dən daha çox nəqillər gətirir. Sanki onun şərhinin üzərinə bir də şərh edir. Əl-əzən fil lüğət, azan lüğətdə nədir? Əl-i'ləm, elan etmək. Elan, beyan etmək. Əl-i'ləm, yəni i'ləmül xas, qalə Allah Teala və əzənu minəllahi və rəsulihi. Yəni, xüsusi elan, özünə məxsus bir şəkildə elan. Necə ki, Allah Əzə və Cələ Tövbə surəsində buyurdu ki, bu Allah və rəsulundan elandır müşriklərə. Tövbə surəsində buyurdu ki, bu Allah və rəsulundan müşriklərə bir bildiridir, bir bəyandır, bir elandır. Yəni Allah Azze və Cəllə Bəqərə surəsində buyurur ki, Fəəzənu bihərbin minəllahi və rəsulihi. Riba yeyənlər haqqında ki, onlar Allah və rəsuluna hərb etmişdilər, hərb elan etmişdilər. Allah və rəsuluna hərb elan etmişdilər. Və əmmə fi şər'i fəcərə şərihi hünə buhuti. Yəni İmam Buhuti şəriyyətdə mənasını verir, buyurur ki, İ'ləm bi duxulil vaqt salati və qurbihi li fəcrin bi zikril məxsus. Namazın vaxtının girməsinin elanıdır. Azan namazın vaxtının girməsi üçün bir elandır. Sübh fəcr namazı üçün isə xüsusi bir zikirlə. Digər namazlarda bir zikri var. Fəcr namazı üçün isə əlavə bir zikri var azanın. Bu elan, bu bildiri qeybdə olan kəslər üçündür, yoxsa hazır olan kəslər üçündür. Əsil olan qeybdə olan, uzaqda olanlar üçündür ki, eşidib cəmaat namazına gəlsinlər. Bəs iqamə nədir? Və fi şər'i iqamə şəriətdə i'ləmun bil-qiyami ilə-salati bi-zikrin məxsus. İqamə namaza qalxmaq üçün hazır olan kəslərin, oturan, iş əlində işi olan, hər hansı bir şeylə məşğul olan kəslərin namaza qalxması üçün xüsusi özünə məxsus zikirdir. Yəni, iqamənin sözləri zikirdir, xüsusi zikirdir. İqamənin məqsədi nədir? Hazır olan kəslərin namaza qalxması üçün bir elandır. Kimin üçün? Hazır olan üçün, yoxsa uzaqda olan üçün? Hazır olan üçün. Hər ikisi elandır, xəbərdarlıqdır. Azan qeybdə olanın vaxtın girməsini bildirmək üçündür. İqamə isə hazır olanın namaza başlanıldığını bildirmək üçündür.
Azan ve ikame kitap, sünnet ve icma ile meşrudur. Ve icma'ul ümmet, kâle Allah Teala ve izâ nâdeytum ile salât. Allah Azze ve Celle buyuruyor ki, namaza çağrıldığınız zaman, Maide suresi 58. ayda. Kur'an-ı Kerim'de buyuruyor ki, namaza çağrıldığınız zaman, yani namaza çağrılmak nedir? Azan verildiği zaman. Beyan edenler, azan verenler kimler idi? Bilal ve Abdullah ibni Ümmü Mektum, kör bir sahabe. Ve galet ta'ala ya eyyühellezine amenu ize nudiye lissalat min yevmil cüm'ati. Cuma suresinde Allah Azze ve Celle buyuruyor ki, ey iman getirenler, namaza, cuma günü namaza çağrıldığınız zaman alışverişi terk edin ve namaza gelin. Bu Kur'an'daki azanın meşru olması için Kur'an'daki deliller. وَمِنَ السُّنَّةِ حَدِيثِ عَبْدُ اللّٰهِ اِبْنِ زَيْدِ وَفِي صَحِحَيْنِ اَنَا اَنَسْ Abdullah İbni Zeyd'in İmam Bukhara ve Müslim'in rivayet ettiği hadiste buyuruyor ki قَالَ لَمَّا كَسُرَ النَّاسِ زَكَرُوا اَنْ يُعَلِّمُوا وَقْتَ الصَّلَاةِ بِشَيْءٍ يَعْرِفِينَهُ Ne zaman ki insanlar çoxaldı, insanlar, Müslümanlar çoxaldı, yayıldılar. Namazın vaxtının girmesi için bir şey danışmağa başladılar. Yani ne etsinler ki insanlar namazın vaxtını girdiğini bilsinler. Bu haqda danışmağa başladılar. وَزَكَرُوا اَشْيَاءِ وَمِنْهَا اَنْ يُوْقَدُ النَّارِ Bazı şeyler zikrettiler. Bazıları dediler ki od qalayaq. Od qalansın, insanlar odu görüp namaza gelsinler. اَوْ يَدْرِبُونَا قُسَنْ Bazıları dedi ki zil çalaq. Zil çalsınlar, zeng çalsınlar. فَأَمَرَ بِلَالْ فَأُمِرَ بِلَالْ اَنْ يَشْفَعَ الْاَذَانُ وَاَنْ يُؤْتَرَ الْاِقَامَةِ Bilal'a emr olundu ki azan verilsin ve arkasınca da iqame deyilsin. Yani Bilal'a bu da sünnetten nedir? Sünnetten delildir. وَقَالَ مَأْتُ رَحِمَ اللّٰهُ تَعَالَى İmam Haccavi Rahim Allah buyurur ki هُمَا فَرْدُ كِفَايَةٍ Azan ve iqame ferzu kifayedir. Hanbeli mezhebine göre ferzdir. Yani ferzu kifayedir. Kale İbn Teymiyye rahimehullah teala huma ferzu kifayetin. Feleysa li ehli'l medineti ve la qaryati en yad'uhuma. En yad'uhuma yani la yecuzu terakuhuma elbette. İbn Teymiyye rahimehullah buyurdu ki azan ve iqame bu ikisi ferzu kifayedir. Bir şehrin veyahut onun yanında olan İnsanların bu ikisini terk etmesi, bunların ikisinden üz çevirmesi asla caiz değil. Bunların üz çevirmesi, terk etmesi, azan ve iqamə terk etmesi caiz değil. Bəs fərz olmasının ve kifayə olmasının, fərz-i kifayə olmasının dəlili nədir? Fərz-i kifayə bilirsiniz də nədir? Yəni bir toplumda bir neçə nəfərin edib digərlərindən məsuliyyətin düşdüyü bir əmr. Fərzdir, amma bir toplumda hamiyə fərz deyil. O əmri bir nəfər və ya bir neçə nəfər edərsə, digərlərindən məsuliyyət düşər, günah düşər. Yox, heç biri etməzsə, hamısı günahkardır. Məsələn, cənazə namazı deyək, cənazə namazı kimi. Cənazə namazı bir cənazəni, bir müsəlmanın cənazəsini toplumdan bir neçə nəfər qılarsa, Həmin ərazidə olan müsəlmanlar nədir? Məsuliyyətə muhafdırlar. Məsuliyyət düşər. Amma heç bəs qılmazsa hamısı günahkardır. Buna deyirlər fərz-i kifayə. Qala şərih li hədisi Malik ibn Huveyris İmam Buhayti buyurdu ki Malik ibn Huveyris'in hədisi İzə hədərətü salət fəliyüəzzin ləkum əhədukum Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki namaza hazır olduğunuz zaman Sizlerden biriniz azan versin. فَلْيُؤَمَّكُمْ اَكْبَرُكُمْ Ve en büyüğünüz imam olsun. En büyüğünüz imamlık etsin. Bu hadiste delildi ki nedir? Ferzi kifayedir. Yani dedi ki اَهَدُكُمْ Biriniz, hamınız yok. Biriniz azan versin ve en büyüğünüz de imam olsun. İmam Bukhara ve Müslim hadisi rivayet edip. Yani hadiste ümumi geldi. Bu hem müsafir hem mukim için olabilir. Hədisdə deyildi ki, fəliyəzzinu, fə hərfi şərtin cavabıdır. Ləm isə əmr ləmidir. Fəliyəzzinu, yəni ləm oradakı əmr, yəni verilsin. Əmr ifadə edən ləm hərfidir. Yəni, ərəb lüğəti ilə bu azanın vacib olduğunun dəlilidir. Çünki Allah Rəsulü sallallahu aleyhi ve sellem bunu əmr şəklində dedi.
Bizi də dəfələrlə qayda zikr etmişik. Əmr nəyə dalalətidir? Vücubu. Əl-əmru dallə alə vücub. Əmir vücuba dalalət edir. Bir hədistə, Quranda və yaxud hədistə bir şey əmr şəklində gələrsə, o vacibdir. Hətta onun vacib olmadığının əlavə bir dəlili gələnə qədər nədir? Vacibdir. Bəs kifayə olmasının dəlili nədir? Hədistə deyildi ki, əhədukum, sizlərdən biriniz. Şeyxin tərcih etdiyi görüş də budur ki, bəli, azan və iqamə vacibdir. Şeyx Əzmi də deyir ki, azan və iqamə bir toplumda, belə bir cəmaatda azan və iqamə vacibdir. Əgər verilməzsə, hamısı günahkardır. Qala İbn Teymiyyə rahimehullah taala və anhu ay İmam Əhməd huma sünnət. İmam Əhmədin bir görüşə görə İbn Teymiyyə rahimehullah buyurdu ki, İmam Əhmədin bir görüşə görə bu sünnətdir. Və qad atlaqa taifatun minəl ulemai anəl azan sünnət. Alimlərdən bir tərəfə dedi ki, azan sünnətdir. Və kəsirun minhum yətliqunəl qavl bis sünnəti alə mə yusəb fəaləhu şər'an və yu'aqibu tarikuhu şər'an. Ancaq onların sünnətdir deməkdə qəsdləri odur ki, ona yönəldiblər ki, onu tərk edən günah qazanır. Onu yerinə yetirən isə əcr qazanır. Bu isə nəyin tərifidir? Vacibin tərifidir. Vacibi tərk edən günah qazanır. Yerinə yetirən isə əcr qazanır. Tərk edən isə əzabı haqq edir. Ancaq sünnət demələrinə baxmayaraq bunu hara yozublar? Vacibi yozublar. Sonra Musannif Rahim Allah buyurur ki, Alə ricəlil müqimin, müqim olan kişilər üçün azan. Müqim, səfərdə olanlar yox, müqim olan kişilər üçün azan nədir? Vacibdir. Sözün məfhumu nədir? Məfhumul müxalifə. Odur ki, qadınlara nə azan, nə iqamə fərzi kifayə deyil. Qadınlara fərz deyil. İstər cəm şəklində olsun, istər tək şəkildə olsun, fərz deyil. Musannif dedi ki, kişilərə fərzdir, cəm halında. Kişilər cəm ilə gəldi. Cəm isə ən azı neçə nəfərdir? 3 nəfər. 2 təsniyədir. Cəm 3 nəfərdir. Musannifin qəsdi budurmu ki, 2 və ya 1 nəfərə azan və iqamə vacib deyilsə, yəni verə bilməz, vermək haramdır və ya məkruhdur? Xeyr. Qəsd bu deyil. Yəni cəmin ən azı 3 nəfər olarsa, onlara vacibdir. Məsələn, İmam Malikə görə 2 nəfər artıq cəm sayılır. Ancaq ən səhih olan cəmin ən azı neçə nəfərdir? 3 nəfər. 2 cəm sayılmır. Demək ki, bir kişiyə azan və iqamə vacib deyil, amma müstəhəbdir, sünnətdir. Namaza başlayan bir nəfərə nə azan, nə iqamə vacib deyil. Nədir? Müstəhəbdir. Demək, azan kimə vacibdir? Cəm olan, aqil olan, və baliq olan, həddi buluğa çatan kişilərə və müqim üçün müsafirə fərz deyil. Və rəvə Buxari an Usama ibn Zeyd, mərfu an İmam Buxarinin Usama ibn Zeyddən mərfu olaraq rəvayət etdiyi hədisdə buyurur ki, Leysə alən nisə əzənun və lə iqamətun. Qadınlar üçün nə azan yoxdur, nə də iqamə yoxdur. Ancaq bu hədisin şarihi deyir ki, İmam Buhuti deyir ki, bu hədisi Buxari rəvayət edib, bu xatadır. Şeyx Əzmi deyir ki, bu hədis xatadır, Buxarədə yoxdur. Hədisi Beyhəqi rəvayət edir və hədis zəifdir. Ancaq zəif olmasına baxmayaraq nə deyir? Mənası səhihdir. Rəvə ən Ömər və Ənəs və qeyruhum, Ömər radiyallahu anhu, Ənəs ibn-i Məlik və başqaları rəvayət edir ki, Qalə şərih və qeyruhu, Lə nə'ləmu ən qeyruhum xiləfihum, ləənəl əzən şürə aləhu rəfəəs səvud, və lə yüşrəu ləhumə və lə yəhissənu minhünnə. İmam Buhuti buyurdu ki, bu haqda biz heç bir ixtilaf bilmirik ki, azan qadınlara nə azan nə iqamə fərz deyil, heç bir ixtilaf yoxdur. Çünki azanda məqsəd nə, şey, səsin ucalmasıdır, səsi ucadan verməkdir. Və qadınlar üçün də səsin ucalması nədir? Şəriyyətlə məşru deyil, caiz deyil. İbnül Vəzir rahimahullah buyurur ki, ittifak edilib ki, qadınlara azan və iqamə nə məşru deyil, nə də sünnət deyil. Nə fərz deyil, nə də sünnət deyil. Yalnız İmam Şafi rahimahullah iqamənin sünnət olduğunu deyib,
Hətta qadınlar cəmal şəklində qılsalar belə məzhəbə görə, yəni həmbəllərə görə iqamə məşru deyil, sünnət də deyil. Amma el məhli bunda ixtilaf edib. Məzhəbə görə, yəni qadınlara sünnətdir, yoxsa deyil. Bəzi el məhli deyib sünnətdir, bəziləri deyib heç sünnət də deyil. Yəni, ümumiyyətlə verməsinlər. Amma fərz olmamasında ixtilaf yoxdur. Qadınlara nə azan, nə iqamə fərz deyil. Bu ixtilafsızdır. Müsafirə gəldikdə, məzhəbə görə müsafirə də fərz deyil. Həmbəli məzhəbinə görə müsafirə də azan və iqamə fərz deyil. Cəmaat şəklində qılınsa belə fərz deyil. Amma bu mərcuh görüşdür. Yəni, qəbul olunmayan. Racih olan odur ki, müsafirə cəmaat şəklində fərzdir. Çünki Allah Rəsulu nə səfərdə, nə hədərdə azanı və iqaməni tərk etməyib. Müqim ilə müsafiri bir-birindən ayıran heç bir dəlil yoxdur. Ona görə müsafir üçün də nədir? Fərzdir. Doğru görüş budur. Sonra Musa İbrahim Allah buyurdu ki, Lissalavatil məktubəti Fərz namazları üçün. Azan yalnız fərz namazları üçündür. Demək ki, azan mütləq namazlar üçün deyil, yalnız fərz namazlarına vacibdir. Yağış namazı, bayram namazları, təravih namazında fərz deyil. Arxasınca Musannif buyurdu ki, Lissalavatil xamsil məktubəti. Beş vaxt namaz üçün. Nədir? Fərzdir. Qaləm Nəvavi, İmam Nəvəv və Rahimahlar buyurdu ki, Lə yüşrəh. Anil qeyril məktubətil xamsi. Beş vaxtdan başqaları üçün fərz olan, beş vaxtdan başqaları üçün azan və iqamə məşru deyil. Belə bir şəriətdə belə bir şey yoxdur. Və bihi qalə cümhur uləmə-i minə sələf və xələf. Bunu alimlərin cümhuru sələf və xələf belə demişdir ki, beş vaxt namaz üçün fərzdir. Muaviyyə və Ömər bin Abdülaziz rahimahullahdan nəql olunur ki, onlar bayram namazında azan və iqaməni sünnət görüblər. Ancaq bu, mərdud görüşdür, rədd olunan bir görüşdür, qəbul olunan bir görüş deyil. Nə üçün? Çünki Allah Rəsulu illərlə bayram namazı qıldırıb, ancaq azan və iqaməni əmr etməsi haqqında bir hərf belə nəql olunmayıb. Azan və iqamə yalnız fərz namazlarında məşrudur. Bu da 5 vaxt namaz və cümə namazıdır. Bundan başqa heç bir namazda nə azan, nə iqamə yoxdur. Tək olan və müsafir olan üçün azan və iqamə sünnətdir. Bir adam təkdir və müsafirdir. Azan da iqamə də sünnətdir. Dəlil nədir? Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, Acib rabbukə mən rəəəh Ghanam yu'zanu s-salati wa yusalli. Hadisi rawahu Ahmed wa Abu Daud wa Nisa'i. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki Allah dağ başında, çöldə tək başına qoyun otaran çobanın azan verib namaz qılmasına təəccüb edir. Yəni sevinir. Burada təəccüb etmək sevinir. Çobanın tək başına dağ başında qoyun otaran bir çobanın azan verib namaz qılmasına Allah sevinir. Yəni, məsələ çox aydındır. Azan bir nəfərə niyə fərz deyil? Çünki azanın illəti onu elan etməkdir. Başqalarına duyurmaqdır. Bu illət ortadan qalxdıqda, hökmdə ortadan qalxır. Bir nəfər özünə azanı, namazın vaxtını gəlməsini elan etməyəcək ki. Düzmü? Ona görə yuxarıdakı hədisdə əlavə etdikdə bunun sünnət olduğu anlaşılır. Müsafirə gəldikdə isə Musannif ona da vacib görməsə belə səhih olan odur ki, dedi ki, səhih olan odur ki, cəmaat şəklində olan müsafirə azan və iqamə vacibdir. Sonra Musannif Rahimahla buyurur ki, وَيُقَاتِلُوا اَهْلُ الْبَلَدٍ تَرَكُهُمَا Əgər bir bələdənin, bir şəhərin əhli onu tərk edərsə, azan və iqamə tərk edərsə, onlarla vuruşular. Ona dönənə qədər Onlar da vuruşurlar. Onu tərk edən diyarın əhli ilə kafir kimi vuruşurlar, yoxsa təzir olaraq? Təzir olaraq. Cəzalandırmaq üçün vuruşurlar. Çünki azan və iqamə ən açıq şiarlardandır. Vəl-qaidatu ində sələf minə sahabəti və min bə'dihim Sələfdən, sahabədən və onlardan sonra gələnlərdən belə bir qayda var. Ənə tərəkə şəairi zahirət Muallim İslam zahirəti həzə məvcubu li qatl, lə yucubu li küfr.
İslamın ən məşhur şiarlarından, hansı ki o məşhurdur, bilinən şiarlarından birini tərk edilərsə, biri tərk edilərsə, onlarla vuruşular ancaq küfr olaraq yox. Təzir olaraq, cəza olaraq ona qaydana qədər vuruşular. Nəyə görə? İslamın ən məşhur şiarları itməsin, batmasın deyə, daima diri qalsın deyə bir əl bölgənin əhalisi. Süb namazını, sünnətini, vitir namazını, 12 rikətlik rəvatib namazlarını tərk edərsə, hansı ki bunu tərk etmək günah deyil. Amma toplum şəkildə ümumiyyətlə tərk olunarsa, azan, iqamə bunlar, ona qayıdana qədər onlarla vuruşurlar. Nəyə görə? İtməsin deyə. Yəni, fərqi yoxdur. O bölgənin əhalisi azanın vacib olduğuna inanır, yoxsa sünnət olduğuna yenə ona qayıdana qədər vuruşulur. İslamın məşhur bir şiarı, hətta sünnət olsa belə onun ölməməsi üçün vuruşulur. Və lizəlikə qalə bə'də əhlil ilim, ləv ətbəqə əhlül qariyyəti alə tərkəs sünnətil fəcir, ləvəcəbət müqatiləhum. Ona görə bəzi əhlil ilim əhli dedi ki, əgər bir bölgənin, bir şəhərin, bir kəndin əhalisi fəcirin sünnətini tərk edərsə, ona qayıdana qədər onlarla vuruşmaq vacibdir. Qala muhashshi icma'an wa in qulna innahuma sunnat. İmam Muhashshi deyir ki, bu haqda icma var. Hətta biz desək ki, bu sünnətdir belə. Bu ikisini sünnət olduğunu desək belə, məsələn Hənbəllər deyir ki, bu ikisi fərzdir. Hətta sünnət olduğunu deyən alimlər belə deyir ki, bunlar sünnət olsa belə, əgər bu sünnəti bir bölgə tərk edərsə, onlarla vuruşmaq fərzdir. Demək ki, bu fərzdir deyənlər də, sünnətdir deyənlər də icma edib ki, bir əhali, bir bölgənin əhalisi bu ikisini tərk edərsə, vacibdir ki, onlarla vuruşulsun. Yəni, Şeyxül İslam İbn Teymiyyə rahiməhullah da bu görüşdədir. Sonra Musannif rahiməhullah buyurur ki, وَيَكُونُ الْمُعَزِّنُ سَيِّتًا اَم۪ينًا عَالِمًا بِالْوَقْتِ Muazzin, azan veren kəs, əmin olmalıdır, səsi gür olmalıdır və vaxtın girdiyini bilməlidir. Vaxtın girdiyini bilən kəs olmalıdır, əmin olmalıdır və səsi gür olmalıdır. Artıq Musannif üçüncü şərti zikr edir. Hansı şərtlər keçdi? Müsəlman olacaq, azan verən kişi olacaq. Şarihə görə, yəni İmam Buhutiyə görə müəzzinin səsi gür olması sünnətdir. İkinci, əmin olmalıdır. Əmin, yəni adil, ədalətli olmalıdır. O da kimdir? Adil kəs. 1. Müsəlman olacaq. 2. Böyük günahlardan uzaq olacaq. 3. Kiçik günahlar üzərində israr etməyən olacaq. 4. İnsani keyfiyyətləri, mərdliyi olacaq. Bu 4 şərt adil insanın şərtləridir. Çünki insanlar namaz vaxtlarını ona etibar edirlər. O yalancı olsa insanları aldada bilər. Fəcr vaxtında, imsaq və iftar vaxtlarında insanları aldada bilər. Demək ki, fasik birinin verdiyi azan səhih deyil. Bir toplumda günahkar, yalancı, fasik, böyük günahlarla tanınmış biri azan verərsə, azanı səhih deyil. Ədalət azan üçün şərtdir. Adil kəs olacaq. Adil kəsi də zikr etdik. Böyük günahlar etməyəcək, kiçik günahlar üzərində də israr etməyəcək. O deyir ki, günümüzdə məscidlərdən eşitdiyimiz azanı qəbul edib namaz qılmaq caiz deyil. Özümüz azan verməliyik. Çünki onlar nəinki ədalətlidirlər, heç müsəlman deyirlər. Düzdürmü? Ona görə onların verdiyi azan bizim namazımız üçün keçərli deyil, səhih deyil. Sonra Musannif rahiməhullah buyurur ki, əgər ikisi mübahisə edərsə, iki nəfər, yəni iki kişi mübahisə edir ki, azan və iqaməni mən oxuyacam. Onlardan ən fəzilətlisi önə keçirilir. Dinində və əqlində fəzilətli olan seçilir. Əgər bunlar da eynidirsə, onu qonşuları seçir, toplum seçir. Əgər yenə eynidirlərsə, aralarında qurra atılır. Qurra, püşk. Püşk atılır. Yəni, müəzzinin daha üstünlüğün birindən seçilməsinin dəlili nədir? Lihədisi İbn Abbas mərfu'an, İbn Abbas radiyallahu anhümə mərfu olaraq buyurur ki, Allah Rəsul sallallahu aleyhi ve sellem buyurur ki, Liyuəzzini ləkum xiyarukum.
sizlərdən xeyirliniz azan versin. Daha xeyirli olanınız azan versin. Ravaha Abu Davud və qeyri huva və hədisi daif. Hədis zəifdir, lakin mənası qəbuldur, səhihdir. Hamısında eyni olarsa qurra atılır. Qurra şəriyyətlə caiz olan bir şeydir. Sonra Müsannif Rahim Allah buyurur ki, və huvə xəmsə əşərətə cümlətun. Azan 15 cümlədir. Bu, Hənbəli məzhəbinə görə belədir. Şübhə yoxdur ki, elm əhli azanın sözlərinin sayı üzərində ixtilaf edib. Müsannif ən fəzilətli olanı seçərək 15 cümlə deyir. 15 cümlə nədir? Bizim verdiyimiz azan məşhur olan, bizim eşitdiyimiz, öz ölkəmizdə, digər ölkələrdə eşitdiyimiz məşhur olan azan Məkkədə verilən, Mədinədə bu 15 cümlədir. Yəni, o demək deyil ki, digərləri məşhur deyil, sünnət deyil, xeyr. Onlar da sünnətdir, məşhurdur. Məsələn, 17 cümlə də məşhurdur. Müsannifin dediyi ən az miqdardır. Yəni, 15 cümlədən az olmamalıdır. Az olarsa azan səhih deyil. Niyə azanın bu miqdarını seçdi Müsannif? Çünki bu Bilalın azanıdır. O, Allah Rəsulunun yanında ən birinci azan verən kəsdir. Həm hədərdə, həm səfərdə daim Allah Rəsulü sallallahu əleyhi və səlləmin yanında azan verib. Bu, ən fəzilətli olandır. Lakin, Əbu Məxsuranın Məkkədə verdiyi azan bu sünnətdir. Bilal şəhadəti ilə qayıtmırdı. Əşhədu ən la ilahə illallah, əşhədu ən Muhammədə Rəsulullah. Bilal bunu təkrar qayıtmırdı, amma Əbu Məxsura bunu 4 dəfə deyirdi, təkrar qayıdı. Ona görə onun verdiyi azan 17 cümlə olurdu. Müsannif buyurur ki, azanı müəzzin yavaş-yavaş, aramla, yüksək bir yerdə oxumalıdır, dəstəmazlı və qibləyə yönəlmiş şəkildə barmaqlarını qulaqlarına qoyaraq, ayaqlarını qaldıraraq dönmədən, sağa-sola qiblədən ayaqlarını qaldıraraq dönmədən, çevrilmədən, yalnız həyyələs-salə, həyyələl-fələ deyəndə sağa və sola ayaqlarını qaldırmadan dönür. Ayaqlarını, yəni ayaqları qiblər tərəf qalır, sadəcə bədənini dönür sağa-sola. Bu şəkildə deməsi nədir? Sünnətdir. Hər ikisini, azanı və iqaməni ayaq üstə oxuyur müəzzin. Sübh namazında əs-salatu xayrun minən-nəum. Namaz yatmaqdan, yuxudan daha xeyirlidir əlavəsini edir. Bunlar hamısı nədir? Sünnətdir. Deyildi ki, aramla oxumaq sünnətdir. Yəni, hər cümlə arasında bir miqdar dayanmaq. Uca səslə oxumaq sünnətdir. Çünki azanın məqsədi qeybdə olanlara duyurmaqdır. Bu da uca səslə mümkündür. Vacibin özü ilə tamamlandığı şey də vacibdir. Bu qaydadır. Əl-vacibu mə ləm yətimu illə bihi fəhvə vacib. Vacibin özü ilə tamamlandığı şey də vacibdir. Azan nədir? Vacibdir. Çünki elandır. Azan nə ilə tamamlanır? Səslə, uca səslə. Demək, azan nədir? Uca səslə oxumaq vacibdir. Sakit səslə, belə bir otaqda özümüz üçün veririksə bu başqa. Amma çıxıb bir əraziyə, açıq bir yerə, bir bölgəyə verilirsə uca səslə oxumaq nədir? Vacibdir. Müsannif rahimehullah şarih buyurdu ki, yusannu en yu'zana qaimen. Azan verənin ayaq üstə azan verməsi sünnətdir. Və həkə İbn-i Münzir və qeyrəhi icma'an mən yuhfəzu anhə ənəhə minə sünnət. İbn-i Münzir və başqaları icma zikr edir ki, bu nədir? Sünnətdir. Ən yuəzzini qaimən yəni lə qaidən. Yəni, oturaraq yox, ayaq üstə azan vermək sünnətdir. İbn Teymiyyə isə ayaq üstə verməli olduğunu, oturaraq verməyin caiz olmadığını demişdir. Qadi İyad və başqalar da bunu qeyd ediblər. Hər iki tərəf dəlil gətirir. Dəlilləri nədir bu hədis? Bir hədis Əbu Qatadə ənnə Nəbiyyə sallallahu əleyhi və səlləm qal li Bilal. Allah Rəsulü sallallahu əleyhi və səlləm Bilala dedi ki: "Qum fəəzin. Qalx və iqamə azan ver." Gücü olduğu halda müəzzinin oturaraq azan verməsi elm əhlinin yanında məkruhdur. Doğru olan da budur ki, oturaraq vermək caizdir, amma məkruhdur. Və təharətli olması sünnətdir. Dəstəmazsız olaraq azan vermək ittifaqla caizdir. Bir adamın dəstəmazı yoxdur,
Azan verməsi nədir? Caiz ittifaqla. Heç kərih də deyil, məkruh da deyil. Cünüb ikən azan verməyə gəldikdə isə, əgər məsciddən çöldə başqa yerdə azan verərsə, bu caizdir. Meşəlikdə, dağda, daşda, çöldə azan verir, məsciddə yox. Cünüb olsa belə nədir? Caizdir. Məscidin içində isə məsləhətdir ki, bu şəkildə girməyəsən. Qibləyi məscidin içində cünüblü olaraq girmək nədir? Məsləhət deyil. Amma haramdırmı? Haram olmasının dəlili yoxdur. Ən yüngül halı nədir? Məkruhdur. Qibləyə yönəlmək sünnətdir. Çünki ora ən şərəfli yerdir. Bu həm də Bilalın əməlidir. Hansı ki, Allah Rəsulu onu iqrar etdi. Barmaqları qulaqlara tutmaq sünnətdir. Həmbəli məzhəbinə görə belədir. Çünki bu səsin ucadan çıxmasına səbəb olur. Və cəəfi hədisi Əbu Cüheyfə radiyallahu anhodan gələn hədisdə Ənnə Bilələm vədə əsbəyhi fi uzneyhi. Bilal barmaqlarını azan verərkən barmaqlarını qulaqlarına qoyardı. Qulaqlarına tutardı. Burada da İmam Tirmizi, İmam Əhməd rəvayət edib. Yəni, bugün mikrofonla verilir azan. Yenə barmaqları qurulara tutmaq caizdir, yoxsa yox? Bəli, caizdir, sünnətdir. Çünki hədistə illət zikr edilmədi. Hədistə gəldi ki, Bilal belə edərdi. İllət zikr edilmədisə, istər mikrofonla ver, istər mikrofonsuz ver, barmaqları qulağa tutmaq həmbəli məzhəbinə görə nədir? Sünnətdir. Sonra sübh namazında bu əlavəni etmək sünnətdir. Cəə fi hədisi Əbu Məhzuradan gələn hədistə فَإِذَا كَانَ أَذَانُ الْفَجْرِ فَقُلْ أَسَّلَاتُ خَيْرٌ مِنَ النَّوْمِ Mərrateyn. Allah Rəsul sallallahu aleyhi ve sellem dedi ki, Əbu Məhzuraya sübhün, fəcirin azanını verdiyin zaman de ki, namaz yuxudan, yatmaqdan daha xeyirlidir. Mərrateyn, iki dəfə. İki dəfə belədir. Sonra dərsin sonunda şeyxə sual verirlər. Şeyx Əzmiyə sual verirlər ki, bunu da zikr edək, çünki faydalıdır. Azansız və iqaməsiz namaz səhihdirmi? Cavab verərək buyurur ki, bəli, səhihdir. Günah qazanmaqla yanaşı səhihdir. Yəni, cəmaat namazından gedir söhbət. Bir bölgədə əhalisi namaz, bir bölgə əhalisi namazı və iqaməni tərk etsələr, namazı səhihdir. Namazları səhihdir, amma günahkardırlar. İkinci sual, azan verən kəs birdən xəta etsə və ya sözləri unutsa, təkrar başdan başlamalıdır yoxsa? Cavab olaraq deyir ki, müvaliət azanın şərtidir. Müvaliət nədir? Tərtib, bir-birini izləmək, arada uzun məsafə buraxmadan, yaxın məsafəyə də azan vermək. Yəni, unutdum, yarım saata qədər yadıma düşmədi, yarım saat gözlüyüm yadıma düşsün, sonra arxasını verin, belə olmaz. Müvaliət şərtdir. Yəni, arada uzun zaman buraxmamaq. Əgər unutduğu söz uzun zaman yadına düşməzsə, müvaliət pozularsa, o zaman başa qayıtmalıdır. Təkrar azan verməlidir. Yox, əgər az vaxta yadına düşərsə, davam etsin. Şəkində gəldi. Parmaqlarını qulaqlarına qoyardı. Əllər yana olsa belə, yana o şəkildə azam vermək düzgündür. Bəli, bəli. Bu barmaqları qulaqlarına qoymaq sünnətdir, fərz deyil. Aha. Hətta yəni həmbəli məzhəbinə görə sünnətdir. Digər məzhəblərə görə yox. Qazın Azam və iqamə qadına ümumiyyətlə azam vermək olmaz, haramdır səs ucadan. İqamə vermək şafilərə görə cəmaat şəklində qılarsa, imam şafiyyə görə sünnətdir. Amma cümhurə görə heç sünnət də deyil. Sübhanəkə Allahümə və bihəmdik, əşhədu an la ilahə illə əntə, əstəxfiruka və atıb.